Sentyabrın 8'inde UEFA 2024 Avropa Çempionatının Türkiye-Ermənistan maçında stadiona gələn azərkeşlərin yoxlanışında Azərbaycan bayrağına göstərdiyi ehtirama görə Türkiyə Daxili İşlər Nazirliyinin Düzcə Əmniyyət Müdürlüyünün polis məmuru Ramazan Şahin Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi tərəfindən tərtib edilib. Dinin mətbuat xidmətindən Unikala bildirilib ki, Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Azərbaycan-Türkiyə dövlətləri arasında qardaşlıq və dostluğun rəmzi olaraq Ramazan Şahinin beynəlxalq əməkdaşlığa görə döş nişanı ilə tərtib edilməsi haqqında əmr imzalayıb. Din əməkdaşları Türkiyəyə gedərək tərtib medalını və xatirə hədiyələrini Əmniyyət Müdürü İbrahim Ergüdərin iştirakı ilə Ramazan Şahinə təqdim ediblər.